Qonaqlar dəvət eləmişəm, amma ilk olaraq elə istəyərdim. Hər zaman bütün gənclərə, bütün tələbələrə o vətənpərvərliyi, o insani keyfiyyətləri aşılayan bir insanı dəvət edeyim. Gəlsin və elə bildiyim qədərlə də bu yaxınlarda bilirsiniz də Sumqayıtımız günü gündən gözəlləşir. Sumqayıtımıza gələn Sumqayıtımızı tanımır. Elə Sumqayıtın o abadlı quruculuq işlərini də görüb, bir ruhlanıb, gözəl ifalar da yazıb, yaradıb. Elə o ifanı da ilk olaraq eşidəcəksiniz. Gözəl bədii ustadı, yaxınımız, əzizimiz Namiq Məna gəlsin. Salam, xoş gəlmisiniz. Necəsiniz? Şükür Allaha, yaxşı olasınız. Mən də bütün tamaşaçılara salamlayıram, bizi seyredənləri. Və çox gözəl mövzu qoymuşsunuz bu günləri və çox böyük şərəf hissi ilə bu dəvətinizi qəbul edib gəlmişik. İnşallah söhbət yaxşı olacaq. İnanıram ki, bu günləri söhbət yaxşı olacaq. Maraqlı bir verilişimiz olacaq. İlk olaraq elə istəyirəm ifa gəlsin, qurban zəhmət olmasa. Siz vurğuladığınız gün maşallah Sumqayıtımız günü gündən inkişaf edir. Mən də Sumqayıtımıza həsr eləmişəm bu ifamı. Gəlsin ifamız. Gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Səhər qum üstündə ləpir, dəniz dalğalarını öpür, günəş şəfəqlərini səpir, günəş şəfəqlərini səpir, xumarlandırır Xəzəri, xumarlandırır Xəzəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Hər kəsi heyran eləyir, Azər işıq nur çiləyir, Azər işıq nur çiləyir, nura qərq edir bəşəri, nura qərq edir bəşəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Gecədə bir maraqlı yol uyur, gözəl təmtəraqlı yol uyur, şəhər çırçıraqlı olur, şəhər çırçıraqlı olur, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri. Təzədir, zəhmət keçərlər bəzədi, sanki canlı möcüzədi, sanki canlı möcüzədi. Möhtəşəm sənət əsəri bizim Sumqayıt şəhəri, möhtəşəm sənət əsəri bizim Sumqayıt şəhəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Eləşin zəhmət olmasa, bir daha xoş gəlmişsiniz, xoş gördük sizi. Uğurlu olsun inşallah, gözəl ifa idi. Təşəkkür eləm ki, belə o gözəllikləri görürsünüz və yazıb yaradırsınız. İnşallah, yəni səhər-səhər, mən bilirsiniz ki, hər gün səhər mütəmadi olaraq Sumqayıt bulvarını seyr edirəm, çıxıb Xəzərin sahilində gəzirəm. Doğrudan da bu füsunkarlığı gördükcə adam istəyir ki, necə ki, orada hər kəsən öz zəhmətini sərgiləyir və bir yaradıcı insan olaraq, bir sənət adamı olaraq mən də istədim ki, Sumqayıta öz töhfəmi verim. Yəni, nə xoş o insanların halına, doğrudan da adam fəxr edir, gürür üstü keçirdir ki, orada adicə fəhlədən tutmuş,
orada çalışan rəhbər işçilərə qədər ki, o zəhmətlərin ora sərf ediblər. Doğrudan bu böyük xoşbəxtlikdir, həqiqətən də. Çünki hələ mən uşaq olarkən görürsən ki, valideynimlə Sumqayıtı məsələn gəzəndə və yaxud da bir digər zəhmətkeş insanla gəzəndə deyirdi ki, bu binanın tikməyində bizim də zəhmətimiz var. Məsələn, bir möhtəşəm binanı göstərirdi, deyirdi, burada bizim zəhmətimiz var, burada mən hansısa bir daşı daş üstünə qoymuşam. Doğrudan da bu füsunkarlığı insanı cəlb edir və ona görə mən də orada gəzə-gəzə fikirləşdim ki, mən nə eləyə bilərəm də, yəni mənim də nəsə bir tövbəm olsun anbarın inkişaf edən Sumqayıtımıza. Və bu ifam, bu bədihəm mənim ərsiyə gəldi. Yazdım, nə dərəcədə nail olmuşamsa onu tamaşaçılar deyə bilər. Amma düşünürəm ki, salınmayıb. Yəni, əlbət ki, bu görülən yüksək işlərin qarşısında bir cüzi bir, balaca bir sənət əsəri də belə deyək, cüzi bir. Yəni, o sadəcə olaraq mənim qəlbimdən, ürəyimdən gələn bir hisslərim idi ki, onu vərəqa köçürdüb, bunu musiqiləşdirdim. Ümumiyyətlə, gözəl insan o insandır ki, əlindən gələn o yaxşılığı, əlindən gələn o xeyir işi əsirgən bir insanlardan öz sahəsində. Mən bunu belişimizin öncəsində də söylədim. Hər kəs öz sahəsində, ümumiyyətlə, vətən üçün, millət üçün neysə bir şey eləməlidir. Bilirsiniz, Əminə xanım, mən bildiyiniz kimi Corat qəsəbəsində, Sumqayıtda doğulub böyümüşəm. Salamlayıram bütün Coratlara. Bəli, mən də salamlayıram və Sumqayıt hələ belə bir inkişaf mərhələsini görməmişdi, belə bir inkişaf mərhələsini yaşamamışdı. Yəni, adicə, bilirsiniz, Sumqayıta daxil olanda o yolun genişlənməsi, o füsunkarlıq, o əsrarəngiz insanı istər-istəməz ağuşuna alır, insanı cəlb edir. Və bugünkü gündə Sumqayıtlı fəxr edir ki, Sumqayıt sakinidir. Doğrudan da nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarından kənarda da mən dəfələrlə, Yəni, el məclislərində, şənliklərində olmuşam. Orada da görsən ki, söhbət əsnasında Sumqayıtda edən bu yüksək inkişafı vurguluyurlar, qeyd edirlər, adamın ürəyi açılır. Sumqayıt hər sahədə öz istedadları ilə, idmançıları ilə, o cümlədən, nə bilim, hər sahədə görürsün ki, tanınmış insanlarla irəlidə olub və bugünkü gündə bu inkişaf, nə deyirəm ki, çox ürəyi açandır, çox sevindiricidir. Yəni, hamımız fəxr edirik, sevinirik. Bəli, əziz tamaşaçılarım, növbəti qonaqlarımızın təqdimatına keçmək istəyirəm. Elə vətənpərvərlikdən danışmış ki. Quruyur xalqımızı, nizamlı milli yurdumuz. Peşəkardır, müzəffər, inamlı milli yurdumuz. Qoruyur xalqımızı, nizamlı milli yurdumuz. Peşəkardır, müzəffər, inamlı milli yurdumuz. Cəsurdur deməli Ümmətin adımlar ilə Üst tutub ancaq irəli Ucalır şərəfli Ehtiramlı milli yurdumuz Ucalır şərəfli Ehtiramlı milli yurdumuz Qoruyur xalqımızı Nizamlı milli yurdumuz Peşəkardır Müzəffər inamlı milli yurdumuz Diqqət edir taktiki incəliklərə Yanaşır məsuliyyətlə bütün öhdəliklərə Dəmir iradəli intizamlı milli yurdumuz Dəmir iradəli intizamlı milli yurdumuz Qoruyur xalqımızı nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Sivil tələblərə uyğun döyüş hazır
davamlı milli yurdumuz. Günü gündən artır davamlı milli yurdumuz. Koruyur halkımızı nizamlı milli yurdumuz. Peşekardır müzeffer imamlı milli yurdumuz. Nəsillənə mərdlik sədaqət örnəyidir. Bu prezidentimizin qayğısıdır, dəstəyidir. Ki edir tərəqqi sülh məramlı milli yurdumuz. Ki edir tərəqqi sülh məramlı milli yurdumuz. Qoruyur xalqımızı nizamlı milli yurdumuz. Peşəkardır müzəffər imamlı milli yurdumuz. Saysız hesapsız görülən işlər hədər. Ali baş komandan döyüş əmrini versə əgər. Yadı düşmən üzərində çalar əlbəttə zəfər. Cəsur əzəmətli izdihamlı milli yurdumuz. Cəsur əzəmətli izdihamlı milli yurdumuz. Qoruyur xalqımızı nizamlı milli yurdumuz. Peşəkardır müzəffər imamlı milli yurdumuz. Qoruyur xalqımızı nizamlı milli yurdumuz. Peşəkardır müzəffər imamlı milli yurdumuz. Təşəkkür edəm mən sənin, çox sağ olun. Çox sağ olun. Mən Əminə xanım fürsətdən yararlanaraq, bizim bilirəm ki, mənə hərbiçilərimiz tərəfindən, əsgərlərimiz tərəfindən xeyli zənglər gəlir, zabitlərimiz tərəfindən. Hamısını elə bütün bu komanda adından, öz adımızdan, Dünya Televiziyasının sizlərin adından hamısını salamlayırıq. Hər birinə fəxr edirik. Mən bu son günlərdə, yəni Lələtəpə əməliyyatı aprel hadisələrindən sonra Lələtəpədə də olduq biz, yəni konsert proqramında, Ağzakənddə də, digər hərbi hissələrimizdə. Ensaylı hərbi hissələrdə olduq. Əsgərlərimizdə olan yüksək əhval ruhu, yəni onlara olan yüksək dəstək, yüksək qayğı da oradan da ürək açandı. Ona görə hər birini bir daha salamlayırıq, hər birinə fəxr edirik. Əlbəttə, biz də salamlayırıq bütün hərbi Ucalır şanlı Azərbaycanımız izzət ilə. Bizə dünya günü gündən yanaşır heyrət ilə. Çallayır ürəklərdə coşqulu söz dəryası. Deyilən hər sözün öz məntiqi, öz mənası. Ədəbiyyatda fəqan eylədi şərq dünyası. Nizamilər, füzulilər yetirən millətinə. Nizamilər, füzulilər yetirən millətinə. Ucalır şanlı Azərbaycanımız izzət ilə. Bizə dünya günü gündən yanaşır heyrət ilə. İsmail kimi, Babək kimi çılgınlar olub. Nigar həyalı, həcər qüvvəli qadınlar olub. Yadı düşmənlərə qarşı vuruşub qeyrət ilə. Yadı düşmənlərə qarşı vuruşub qeyrət ilə. Ucalır şanlı Azərbaycanımız izzət ilə. Bizə dünya günü gündən yanaşır eyrət ilə.
əsəri yadigarı dillərdə gəzir yeni Azərbaycan şumarı fəxarət hissi duyur daima odlar diyarı o mötəbər unudulmaz ulu şəxsiyyətinə o mötəbər unudulmaz ulu şəxsiyyətinə ucalır şanlı Azərbaycanımız izzətinə bizə dünya günü gündən yanaşır heyrətinə Dünyanın zəngin mədəni sərvətimiz Bədiyə janrı mudam dəstgahı saz sənətimiz Bədiyə janrı mudam dəstgahı saz sənətimiz Ən böyük səhnələrdə izlənilir diqqətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Yad ola Heydər Əliyev fondu gərək Əhəmiyyətlidir sərf etdiyi məhsuldar əmək Mədəniyyət və folklorumuzu təbliğ edərək Qoruyur milli dəyərlərimizi məsuliyyətinə Qoruyur milli dəyərlərimizi məsuliyyətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Rəhbərliyinin hər uğurlu islahatı Cəmiyyətdə oyanır daima xoş təsiratı Tərəqqi olmasaydı ölkə iqtisadiyyatı Bu qədər inkişaf etməzdi böyük sürətinə Bu qədər inkişaf etməzdi böyük sürətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Müasir su verən dövlətinə Belə qüdrətli müasir su verən dövlətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Ucalır şanlı Azərbaycanımız izzətinə Bizə dünya günü gündən yanaşır heyrətinə Xandanı cəlb eləmək lazımdır. Bunu bacarmışsa sizlərə böyük təşəkkürlər düşür. Namiq mənədən gözəl bir ifa gələcək. Gəlsin. Yazdırdı adın tarixə qeyrətlə mübariz Düşmənləri məhv etdi şücayətlə mübariz Yazdırdı adın tarixə qeyrətlə mübariz Düşmənləri məhv etdi şücayətlə mübariz Təhlükəli sahəni keçdin Azğın yağı düşmənlərinin qanını içdin Əhzən sənə türk oğlu vətən qəlbinə köçdün Mərdliklə, iqidliklə, ləyaqətlə mübariz Əhzən sənə türk oğlu vətən qəlbinə köçdün Mərdliklə, iqidliklə, ləyaqətlə mübariz Yazdırdı adın tarixə qeyrətlə mübariz
kəsə olmur nəsib öz ömrünü səndək Sürsün saf ürəklə səmimiyyətlə mübariz Bu hər kəsə olmur nəsib öz ömrünü səndək Sürsün saf ürəklə səmimiyyətlə mübariz Yazdırdı adın tarixə qeyrətlə mübariz Düşmənləri məhv etdi şücayətlə mübariz Bir müjdə verildi ona talih yazısından Qurtuldu bu zalim həyatın hər acısından Qurcasına keçdi şəhidinin qapısından Öz ismini doğrultdu qətiyyətlə mübariz Məğrurcasına keçdi şəhidinin qapısından Öz ismini doğrultdu qətiyyətlə mübariz Yazdırdı adın tarixə qeyrətlə mübariz Düşmənləri məhv etdi şücayətlə mübariz Bəli, milli qəhrəmanımız Mübariz İbrahimova həsr olmuşdu. Bütün şəhidlərimizin ruhu qarşısına baş əyirik, həqiqətən də fəxr edirik. Namiq müəllim, hər zaman bunu qeyd edirsiniz və bu çox önəmlidir. Söyləyir ki, Namiq müəllimlə mən ünsiyyətdə olanda söyləyir, doğrudan da insanın başına bir iş gəlir, bir nəsə cüzi bir nəsə olur sənə. Burdan nələr eləyirik öz sağlamlığımız üçün, amma həqiqətən də vətən uğrunda canından keçmək hər insana nəsib olmur. Düşünürəm ki, böyük bir vəzifədir, böyük bir işdir, həqiqətən. Əlbət ki, əlbət ki. Biz bayaqdan çox gözəl mövzu qoymuşuz. İnandırım sizi ki, mənim telefonuma da gələn mesajlar, yəni qardaşlarımıza çəkdiyi filmə olan münasibət, yəni Xırdalandan İlham qardaşımız var, gözəl balaları Nuray ilə Əbi Fəzlə salamlayıram. Onlar öz xoş münasibətlərini bildirir, alqışlayırlar sizi ki, belə bir mövzu qoymuşuz bu günləri. İnandırım sizi ki, tam səmimiliyimlə söyləyirəm, yaxınlarda bir el şənliyində idim mən. Laçından bir qardaşımız övladına kiçik toy edirdi. O qədər yüksək vətənpərvərlik hissi var ki, hərbi geyimdə idi Balaca bəy. Yəni, Balaca bəy baxırdın hərbi geyimdə. O qədər indi qardaşımız deyirə vurğulur, qeyd edir. Məsələn, o əlbəttə ki, o körpə yaşından, yeni yetmə çağından vətənpərvərlik hisslərini aşılamaq lazımdır. Yəni, bizim də uşaqlığımız məsələn keçib də ki, deyiblər ki, Mən Bruce Lee-yəm, o deyib, mən Jack Chan-am. Yəni, o xarici qəhrəmanları örnək eləyiblər. Amma bizim... Öz qəhrəmanlarımız var. Qoy, biri desin ki, məsələn, mən İbadam. Biri desin, mən mübarizəm. Yəni, bilirsiniz, bunları... Mən arzulurum ki, belə bir şeylər olsun. Məsələn, biri desin ki, mən Rafael Ağayevəm. Gör, neçə qat dünya çempionusunun qayıtımızın yetirməsidir, fəxrimizdir, məsələn. Bu mənim öz subyektik fikrimdir, yəni.
Bu fikirlərə də qulluq edən şey filmlərdir. Nə qədər filmlərimizə də çox olsa, o qədər bizim təqdimatımızda Tənzilə xanım buradan salam bildirir. Çox gözəl bir kəlmə işlətdi ki, deyir, ibtidai, məsələn, 1-dən 4-ə qədər, 5-ə qədər olan uşaqlara dərs cədvəlinə qoyub, məsələn, vətənlik haqqında dərs keçəsən, ondan sonra deyir, bu filmə bir dəfə baxdırarsan. Yəni, 4-5 ildən önəmli bu filmdir. Bəli. Uşaqların beyninə, yəni, bu tez girər. Yusurlarımız mütləq şəkildə belə mövzulara müraciət eləməlidirlər. Artıq insanların beyni yoruldu o mənasız filmləri görməkdən. Doğrudan yəni bunu söylürəm, tam səmimiyyətimdən. Və mən də Əminə xanım təşəkkürümü bildirirəm Müdafiə Nazirimiz cənab Zakir Məhəmməd Həsənova. Əskərlərimiz valla hansı hərbi hissələrdə olurduqsa deyirlər ki, sizdən öncə, bir neçə müddət bundan öncə cənab general Zakir müəllim burada hərbi hissədə olub. Məsələn, o qədər yenə deyirəm ki, əskərlərimizin ona məhəbbəti, istəyi var. Bu təbii ki, dövlətimizin qayğısıdır, cənab prezidentimizin qayğısıdır, dəstəyidir. İnşallah qələbə bizimləndir. Mən elə düşünürəm ki, Allahın köməkliyi ilə qələbə bizimləndir. Gecə tezi var. İnşallah Allahın köməkliyi ilə biz yenə o torpaqlara qayıdacağıq. Amin, amin. Bütün şəhidlərimizin ruhu şad olsun. Amin. Qarabağda kimlər ki, öz canını fəda edib, kimlər ki, öz sağlamlığını itirib. Olan məsələləri var ki, bugünkü gündə biz də münasibətimiz var ünsiyyətdə. Hamısını salamlayırıq. Şəhid analarını salamlayırıq burdan. Nə bilim, valla adam, yenə deyirəm ki, o valideynlərlə qürur hissi keçirdi ki, cəmiyyətə elə övladlar vətənpərvəri istəyirindən böyüyən elə övladda getiriblər. Hər birini salamlayırıq burdan. Allah Taala bizə əgər Cəbrail sözünün girişini bizə göstərsə, belə təfə döyüş. Bəli, əziz tamaşaçılarımız, reklamlarımız üstü və davam edirik. Biz bu günləri vətənpərvərliyi mövzusu danışırıq. Namiq müəllim, bildiyim qədərilə, belə deyim də, yazıb yaratmaqdan da əlavə, bu yaxınlarda yeni bir işlərlə də məşğul olacaqsın inşallah. Bəli, bildiyiniz kimi Mədəniyyət və Turizm Nazirliyinin Sumqayıt şöbəsində yeni işə düzəlmişəm mən. Məqsədim də, amalım da ondan ibarətdir ki, dostluq klubunda burada çalışacağıq inşallah və eyni zamanda yeni əməkdar mədəniyyət işçisi aldığına görə Aslan müəllimi də buradan təbrik edirəm. Və məqsədimiz, amalımız bundan ibarətdir ki, elə fikirlər üst-üstə düşür. Mən Mehman müəllimi də salamlayıram, Sumqayıt Mədəniyyət və Turizm şöbəsinin müdürü. Mən yəni təklif elədim ki, bizim janrla bağlı, çünki bilirsiniz, bugün hər birimiz vətənpərvəri istərinə köklənməliyik. O cümlədən bizim də sənət adamı kimi borcumuzdur, müqəddəs peşə borcumuzdur ki, biz də öz fəaliyyətimizi məhz bu istiqamətdə kökləyək. Biz deməli belə qərarlaşdırmışıq ki, ön cəhbədə konsert proqramlarından çıxış eləyək. Çünki söz böyük məhfumdur, bildiyiniz kimi hələ 41-45-ci ildə Əliyağa Vahidin, Allah ruhunu şad eləsin, böyük şücaət göstərib ki, ön cəhbədə o da konsert proqramları ilə çıxış edib o vaxtı. Və biz bunu düşünürük ki, əsgərlərin qarşısında çıxışlar eləyək. Bildiyiniz kimi, bizim Sumqayıtda bir sıra sənətimizin davamçıları, bədihəçiləri var ki, bədihəçi şairlər var ki, onların çox gözəl əsərləri var. Bayaq qardaşımız qeyd elədi. Biz də ictimaiyyət içərisində oluruq, el şənliklərində oluruq. İnandırım sizi ki, el şənliyində biz bir vətənpərvərli misrası söyləyəndə cəmaat necə alqışlayır bizi? Biri var ki, məsələn, o sözü özün alqış istəyirsən. Amma biri də var ki, məsələn, bizi qəhrəmanlarımızın adını çəkirik. Bu tam səmimiyyətimlə deyirəm, let yazıları da var. O gənclərdə həddindən artıq yüksək əhval-ruhiyyə var. Yəni bölgələrimizdə də, elə Sumqayıtımızda da, digər bölgələrimizdə də. Yəni, əhval-ruhiyyət çox böyükdür vətənpərvəri istəyinlə bağlı. Və yenə də deyirəm ki, mən də öncə əfədə bir sıra konsert proqramlarında oldum, çıxış elədim. Əsgərlərimizə çox yüksək qayğı var, çox yüksək dəstək var. Yəni, həddindən artıqda bayaqlar o müəyyən nüansı qeyd edirsiniz ki, yeməklərlə bağlı çox yüksək səviyyədədir. Bunu mən tam məsuliyyətimlə deyirəm. Çünki, yenə də deyirəm. Və burada elə düşünürəm ki, qardaşlarımız ola bilsin, bilir, ola bilsin, bilmir. Əminə xanımın valideyni, atası da torpaqlarımız uğrunda şəhid olub. Allah onun da ruhunu şad eləsin. Və mən Ramiz müəllimə dərin təşəkkürümü, minnətdarlığımı bildirəm ki, məhz belə övladlara öz qayğısını, dəstəyini əsirgəmir ki, televiziyada çalışır. Yəni, bilirsiniz, hamımız bir ömür yaşayırıq, bir qısa ömür yaşayırıq. Amma vətən uğrunda o ömrü yaşamaq, vətənpərvəri hissləri ilə eyni zamanda nə bilim, vətən uğrunda can fəda eləmək. Bu, böyük bir qürur hissidir. Onlar bizim qürur yerimizdir, mən belə düşünürəm.
Nə bilim, valla, bugünkü verilişiniz də məni çox təsirləndirdi. Yəni, bu komandaya dərin təşəkkürüm, minnətdarlığımı bildirirəm. Biz doğma insanlarıq, ona görə ki, mən də Mədəniyyət və İncəsənət Universitetinin Dram Teatrı Kino Aktyorluq Fakültəsini bitirmişəm. Və böyük qardaşım da bu sahədə çalışır və eyni zamanda Əminə xanım da hal-hazırda orada təhsil alır. Bildiyiniz kimi, rejissorluq fakültəsində səhv demədim. Yəni, bu komandanın özünə məxsus gözəlliyi ondan ibarət ki, yəni, qiymət vermək kimi çıxmasın, sadəcə olaraq öz fikrimi söyləyirəm ki, burada olmayanların haqqında da, bu komandada çalışanların haqqında yüksək fikirlərin bildirirlər və onların zəhmətini də dəyərləndirirlər. Bu, insanı keyfiyyətin, peşəkarlığın bir bariz nümunəsidir ki, bunlar bunu qeyd edirlər və fürsətdən yararlanaraq İbad qardaşımızı da salamlayıram. Fəxrimizdir. Doğrudan buradan hamımız salam edirik. Fəxrimizdir, qürurumuzdur. Doğrudan da mən elə bir yaxınlığımız, münasibətimiz yoxdur. Sadəcə olaraq efir məkanlarından izləmişəm. Amma bu filmə də müəyyən dərəcədə baxandan sonra artıq məndə təəssüratlar yarandı ki, ola bilsin ki, inşallah qardaşımız haqqında da bir öz ifamı mən yaxın zamanda. İnşallah şəxsən tanış edirəm. İbad Hüseynini, yəni mənim fikrimcə yaşayan qəhrəmandır. Bir var, Allah rəhmət eləsin atanıza. Məsələn, dünyasını dəyişir. Namiq müəllimdə növbəti ifa gəlsin, zəhmət olmaz. Köklənmiş bir ifa olacaq. Sevindirici bir haldır ki, bugünləri bir sənətkarın repertuarında bu qədər vətənpərvərlik ifaları var. Əsdincə küləklər sinə dağlar Qarabağda Əsdincə küləklər sinə dağlar Qarabağda Qalıb döyüş altında ötüşdüm neçə illər Bir vaxt boyadı çöllər qan rənginə güllər Yüzlərlə şəhid yasına qərb oldu nəsillər Bir xatirə qaldı Qarabağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Könlüm narahatdır laçınımdan, xocalımdan Xan kəndi Şuşa, Ağdərə, Ağdam mahalından Xanın səsi bir an belə getmir xəyalımdan Dil bəhs elədiyicəm ürək yağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Gülbül kimi, cəbbar kimi dövrüldü haları Himnin üzeyirdən nəfəs aldı hecaları Dünyanı salan heyrətə bülbül sədalarım Əskik bir an olmazdı qabaqlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Ustad dədə şəmşir yetirib Kəlbəcər ölməz Məbrul dəli dağınmır Oğun qəddi əyilməz Düşmən belə cənnətdir, yarın qədrini bilməz Sən bar, müqayyat qaladaqlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Qubadlım mən, ey könlümə həmdən Cənnət bağımım əksidir hüsnündəki görkəm Coşqun sular, bək şadın sird olu aləm Dünyaya saçır şölə çıraqlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Əsdincə küləklər sinə dağlar Qarabağdan Cəbrayılı doymaz gözüm etməklə tamaşa Meydan elədi sinəsini hərbə savaşa Ramin tək oğullar yetiribdir boya başa Çıxmış nə iqidlər, nə qoçaqlar Qarabağdan
əsdincə küləklər sünə dağlar Qarabağdan əsdincə küləklər sünə dağlar Qarabağdan Ağdam beşiyi seyyahın əlbəttə olubdu Ən yağlı zəngülə səxabətdə olubdu Burda şeyrə sənətə rəqbətdə olubdu Daim açılır elmə qucaqlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Var Zəngilan Füzulinin öz abu havası Qardaş diyarı Göyçə Zəngəzur elobası Qərblərdə ələsgər sazının sehri sədası Öz füsnükarlığı başının oldu bəlası Tarix boyu göz çəkmədi yağlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Bəsdir yetər artıq bu təcavüz, bu müsibət Dünya bu cəfalardan usanmazmı nəhayət Mütləq tapar əvvəl axır öz yerini ədalət Bir gün çəkilər xain ayaqlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Əsdincə küləklər sünə dağlar Qarabağdan Təşəkkür edirəm, Namiq müəllim. Son vaxta çıxanda belə şeylər, mesajlar gəlmir. Yəni, görürəm ki, nəsə bu uğurdur. Ən böyük təşəkkür Natiq müəllim. Mən elə düşünürəm ki, televiziyaya düşür, Dünya Televiziyasının peşəkar kollektivi sağ olsun. Başda Ramiz müəllim olmaqla biz sənət adamları, biz hamımız yaradıcı insanlarıq və eyni zamanda duyğusal insanlarıq, ruh insanlarıyıq. Yəni, və qardaşımızın dediyi sözə qüvvət olaraq, kim özü necədirsə qarşısındakı insanlar onu tələb edir. Yəni, o teatr sənətində də belədir, yəni bizim də janrda belədir. Mən hər zaman bunu vurğulayıram, qeyd edirəm ki, istedad başqa şeydir, fitri istedad Allah vericisidir. Fitri istedadı əlbəttə ki, qapısına gedib xaişlə də olsa, minnətlə də olsa onu gətirmək lazımdır. Çünki fitri istedada malik insanlar biraz tez küsəyən olur, biraz belə görürsən ki, özünə qapanan olur. Yəni, bu, belə görürüm, mən şəxsən oxuduğum kitablardan da həyat fəaliyyəti, sənət fəaliyyətimdə də belə görmüşəm ki, məsələn, yenə deyirəm, öz janrımızda məsələn, Əliağa Vahid çox tez küsəyən adam olur. Çox, amma əsərlərində baxın, onun yazdığı qəzərlərində, şeirlərində. Yəni, ona görə mən dəstəkləyirəm sənin fikrivi, sənin sözünü dəstəkləyirəm ki, fitri istedad, yəni indi aktyor da çoxdur, amma peşəkarı başqadır. Bir də ki, o obraza yararlı olmaq, o obrazı mənimsəmək lazımdır. Əlbəttə ki, təbii ki, əvvəl məsələn bizim filmlərimizdə aktyor bir obrazı, bir rolü canlandırmaq üçün əvvəlcədən onun müşahidə qabiliyyəti olmalıdır. Gedməlisən, aktyor sənətində bu vardır, indi hamımızın sahəsidir deyənə. Müşahidə qabiliyyətin olmalıdır ki, sən tam o obrazı yarada biləsən. Məsələn, bizim həyata baxışımız digər insanlarla eynidir. Biz məsələn, bir görürük ki, yolla bir insan keçir, fikirlidir, onu da fikrin ürəyimizə salırıq ki, görürsən, niyə fikir edir? Ya bir el şənliyində bir rastlaşırsan, görürsən, məsələn, duyğusal insanlar belədir, indi bizi Allah belə yaradıb, nə eləmək olar ki? Yəni, yaradıcı insanları da Allah Tala bir tərəfdən verir, bir tərəfdən alır, amma bu hissi verib bizə ki, məsələn, o, yenə də deyirəm, aktyor peşəsi çox böyük bir peşədir və doğrudan da bu xarakterdən irəli gəlir ki, o obrazı yaratmaq, o rolü oynamaq, yenə də deyirəm ki, sağ olsunlar. Namiq müəllim çox gözəl bir mövzuya toxundu. Bizim filmin hazırlıq prosesi vaxtı bizim aktyorlar Elsin başda olmaqla bir qrup yaratdılar. Çəkilişə qədər bunlar tez-tez görüşüb çayxanalarda bir yerdə. Yəni bir-birləri ilə çəkiliş vaxtı süni rol alınmasın deyə bir-birlərini yaxından tanımaq üçün. Məşqə gedirdilər, yəni bizim filmdə fiziki... Bunlar da orada bir dənə elmənin tapılması. Natiq qardaşımızın sözünün qüvvəti olaraq doğrudan da əsgərlərimizdə olan yüksək əhval ruhiyyə həddindən artıq. Yəni, mən inanıram ki, gələcəkdə bizim çox hələ ibadlarımız, yəni bütün şəhidlərimizin ruhu şad olsun, mübarizlərimiz, yəni saysaq xeyli, məsələn, qürur hissi keçirdiyimiz. Mən ön cəhbədə konsert proqramında olanda buradan salamlayıram, o da Cənab Prezident tərəfindən Milli qəhrəman təltif olunub, hal-hazırda yaşayır.
Şükür Həmidovu salamlayıram. Və eyni zamanda Mais Bərxudarovu, cənab generalı salamlayıram. Doğrudan da bunları yəni indi hərbi sir deməyən şeylər olar, yəni açıqlamıram. Yəni Natiq qardaşımızın sözünün qüvvəti o insanlara adam baxanda Allaha and olsun. Nə bilim, adam gülür hissi keçirir də. Bir cəngavərlik var bunlarda. Yəni bir qram gözlərində qorxu yoxdur. Adam gülür hissi keçirir. Fəxr edirsən ki, mən orada olanda digər bir bölgədə dedilər ki, ön cəbhəyə gedirik, çox yaxındır. Ora biraz, yəni təhlükəlidir. Komandir dedi ki, burdan salamlayıram Əflatun qardaşımızı da. Dedi ki, çox təhlükəlidir. Mən danışdım, təhlükəli, mən getməliyəm ora. Mən bu boyda yolu gəlmişəmsə, yəni mütləq getməliyəm. Mən oraya getmişdik Nəsimi rayon icra hakimiyyətinin başçısı Asim müəllim, cənab Asim müəllim Əsgərovla. Yəni bir sıra sənət yoldaşlarımızla Zahid Qubatlı idi, Tural Salmanov idi, bir sıra yəni musiqiçilər, incə sənət xadimləri ilə. İnandırım sizi ki, adam gülür üstü keçirdir də. Yəni deyirəm ki, o əsgərlərdəki əhval ruhiyyəni görürsən, o cəngavərliyi görürsən, yəni çox adam fəxr edir. Və ona görə də belə filmlərin ərsəyə gəlməyi mən çox alqışlayıram, çox gülür üstü keçirdirəm və rejissorumuza da bildirirəm ki, gələcəkdə əgər belə filmlər yenə də davam eləsə, məni də aktyor kimi sınaya bilərdim. Çünki bilirsiniz, o aktyor biraz başqalaşır o obraza indi, bunu siz hamımıza doğma bir sahədir də. Yəni, qardaşımız İbadın fəxr eləyəsi bir oğlun, İbadın rolunu canlandırıb. Yəni, onun öz xarakterində də o vətənpərvərlik var, bu mütləqdir. Çünki özündə də və ya özü qeyd elədiyi kimi Azərbaycanda, yəni, çox rastlaşmışıq. O, mən yenə deyirəm ki, o 91-92-ci illərdə məsələn o şəhidlərimizlə, yəni yenə deyirəm ki, o məsələn müharibə bölgəsində biz yaydan yaya mən əslən Zəngəzur mahallının bir parçası olan Qubadlı rayonlarındayam. Mən indi məsələn Qarabağdan oxuyuram, çox təsirlənirəm. Yəni həddindən artıq yenə deyirəm ki, o bölgəyə gedirdik. Məsələn bizdə 2 dənə böyük çay var idi ki, Həkəri və Bərküşat çayı. Düz həyətimizin içindən axırdı o Bərküşə təkəri sayı. Yəni, balıqlar. İnanırım sizi ki, yəni, adam çox təsirlənir də. Bilirsən, yenə deyirəm ki, belə filmləri mən alqışlayıram. Sağ olsunlar. Yəni, həmən bir dənə mən icazə verirsiniz. Mən belə bir işimizin vaxtı artıq yekunlaşır. Elə öz janrımızdan danışaq da, məsələn bizim janr. Bizim janr 89-90-cı ilə mən İncəsənət Universitetində təhsil alan vaxtı, məsələn, meyxanələr küncündə qalmışdı. Yəni, bu janrı şifahi xalq ədəbiyyatının bir qoludur. Bədaətən şeir söyləmək asan şeydir. Dünyada analoq olmayan bir janr. Amma ulu öndərimizin hakimiyyətə qayıdışından sonra xalqın tələbi ilə bu janra nəfəs edir. Bugün sağ olsun, məsələn, cənab prezidentimiz tədbirlərdə bir çıxış eləyirik. Məsələn, bizə göstərilən qayğıdır. Ölkənin birinci xanımı, Mehriban xanımı sağ olsun, böyük etimad göstərir. Mən, məsələn, ikinci beynəlxalq Mulan müsabiqəsinin yekun konsertini aparmışam deyə-deyə. Bu, böyük etimaddır. Cənab nazirimiz sağ olsun. Məsələn, bizim janrda göstərilən böyük qayğıdır, böyük etimaddır. Yəni, ona görə də biz hamımız çalışmalıyıq ki, özlərimizdə daha da işləyək, daha da irəliyək. Təşəkkür edirəm sizə, dəyərli qonaqlarım. Çox sağ olun, var olasınız. Həqiqətən də bütün kollektivinizə, bax, burada olmayan insanlara da salamlayıram. Dərin təşəkkürlərimi bildirirəm. Belə filmlərin ardı arası kəsilməsin inşallah. Baxsınlar, gənclərimizə özümü tutub söyləyirəm. Baxın, bax belə filmlərə. Həkim və xüsusilə sizə dərin təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Ürəyiniz var olsun ki, bax belə gözəl obrazları həqiqətən də canlandıra bilsin. Dərin təşəkkürlər. Və sonda tamaşaçılarımız zəng vurublar istəyiblər ki, verilişimizin öncəsində olan o yeni ifanızı bir daha səsləndirəsiniz. Sumqayı təsir olunmuş. Bəli, ifanı bir daha səsləndirəsiniz. Və təşəkkürlərimi bildirirəm bütün kollektivimizə. Həqiqətən də bu günləri sevə-sevə elə. İnanın ki, mənə söyləyirlər ki, veriliş gedə bugünkü verilişdən zövq aldım. Doğrudan da Qurban sənə təşəkkürlər, operatorlarımıza dərin təşəkkürlərimi bildirirəm. Və bu günləri mənim həmkarım Samir Bayramının doğum günüdür. Təbrik edirəm Samir sənin can sağlığı arzu edirəm. Uğurların bol olsun inşallah. Daim öndə olasan, sevəsən, seviləsən inşallah. Əziz tamaşaçılarımız növbəti həftəsində görüşmək ümidi ilə həftənin birinci günü inşallah ki, növbəti qonaqlarım və növbəti mövzula qarşınızda olacağam. Sonda isə Namiq Mənadan növbəti. Samiri mən də təbrik edirəm. Bütün dünya televiziyasının əməkdaşlarının hamısını salamlayıram bir daha. Gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri.
üstündə ləpir, dəniz dalğalarını öpür, günəş şəfəqlərini səpir, günəş şəfəqlərini səpir, xumarlandırır Xəzəri, xumarlandırır Xəzəri, günü gündən gözəlləşir, günü gündən gözəlləşir, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Kəsi heyran eləyir, Azəri şıq nur çiləyir, Azəri şıq nur çiləyir, nura qərq edir bəşəri, nura qərq edir bəşəri, günü gündən gözəlləşir, günü gündən gözəlləşir, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Gecədə bir maraqlı yol uyur, gözəl təmtəraqlı yol uyur, şəhər çıraqlı olur, şəhər çıraqlı olur, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri. Təzədir zəhmət keşərlər bəzədir, sanki canlı möcüzədir, sanki canlı möcüzədir, möhtəşəm sənət əsəri, bizim Sumqayıt şəhəri, möhtəşəm sənət əsəri, bizim Sumqayıt şəhəri, günü gündən gözəlləşir, günü gündən gözəlləşir, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri.